Xəzər xəbərin aparıcısı Nigar Mahmudova maraqlı addımı ilə diqqət çəkib. Hürriyyət TV xəbər verir ki, o efir başlayarkən tamaşaçıları otaylı butaylı Azərbaycan, axşamınız xeyir, artıq Cənubi Azərbaycan da salamlayırıb. İranın xətrinə dəyməmək üçün əvvəl Cənubi Azərbaycan, Cənubi Azərbaycanlılar ifadələrini işlətmirdik. İranda yaşayan Azərbaycan türkləri deyirdik. Amma Molla rejimi bizə qarşı o qədər təxribat etdi ki, biz hər şeyi öz adı ilə adlandırmalıyıq sözləri ilə salamlayıb. Aparıcının Cənubi Azərbaycanla bağlı bu çıxışı sosial şəbəkələrdə yayılaraq böyük səs-küyə səbəb olub. Sözü gedən videonu aparıcı Ülvira Qarayeva sosial şəbəkə hesabında yayımlayıb. Sözü gedən videonu sizlərə təqdim edirik. Həftənin birinci günü axşam saat 21 Xəzərdə xəbər vaxtıdır. Studiyada mən Nigar Mahmudova. O taylı, bu taylı Azərbaycan. Axşamın xeyir olsun. Artıq Cənubi Azərbaycanı da salamlayırıq. Əvvəl Cənubi Azərbaycan, Cənubi Azərbaycanlılar sözlərini işlətmirdik. İranın xətrinə dəyməmək üçün. İranda yaşayan Azərbaycan türkləri deyirdik, amma artıq Molla rejimi bizə qarşı o qədər təxribatlar elədi ki, biz də hər şey öz adı ilə adlandırmalıyıq.